Azərbaycanda ixtisaslı musiqiçi kadrlarının hazırlanmasında misilsiz xidmətləri olan Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının konsertmeyster ustalığı kafedrasının müdiri olmuş, yüksək peşəkarlığı ilə seçilən pedaqoq, gözəl alim, professor, mərhum Nailə xanım İbrahimova yoxluğu ilə onu sevənlərin qəlblərində niskinlik izləri buraxıb. Həyatı boyu vətəni, xalqı, onun gələcəyi olan gənc nəsillər üçün çalışmış, onların bilik və bacarıqlarının yüksək səviyyəyə qalxması yolunda bir musiqiçi və əsl pedaqoq kimi əlindən gələni əsirgəməmişdir. Nailə Əli qızı İbrahimova 1946-cı ilin 26 may tarixində Bakı şəhərində Azərbaycanın görkəmli ziyalı ailəsində dünyaya göz açmışdır. Nailə İbrahimovanın musiqiyə olan böyük marağı hələ lap kiçik yaşlarından özünü biruzə verməyə başlayır. Onu incəsənət aləmi ilə bağlı hər şey yaxından maraqlandırır. Xüsusilə şeir və poeziya onun uşaqlıq illərinin ən yadda qalan anlarından idi. Belə ki, Nailə xanım 4 yaşında olduğu zamanlarda həm yaşıtlarından kəskin surətdə fərqlənir, ən mürəkkəb şeir parçalarını yüksək məharətlə söyləməyi bacarırdı. Əlbəttə, valideynlərinin daima diqqət mərkəzində olan yeganə övladı olaraq, ən erkən yaşlarından peşəkar müəllimlər tərəfindən öz istedadını daha da təkmilləşdirirdi. Nailə xanımda özünü təcəssüm etdirən müxtəlif istedad sahələri ilə yanaşı, musiqi və onun özünə məxsus aləmi xüsusi bir önəm daşıyırdı. Musiqi ilə bağlı hər bir şey onu maraqlandırır, bu istiqamətdə yeniliklərə doğru ruhlandırırdı. Həmin dövrdə bəstəkar və musiqiçilərin daha məhsuldar işləmələri, bir çox musiqi janrlarının canlanması və mövzu rəngarəngliklərinin genişlənməsi aydın nəzərə çarpırdı. Bütün bunlar hələ uşaq olan Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasının nəzdində fəaliyyət göstərən 10 illik orta ixtisas musiqi məktəbində yenicə təhsil almağa başlayan Nailə İbrahimovanın həyata baxışına da təsir etməyə bilməzdi. O həm ailə mühiti, həm də oxuduğu təhsil müəssisəsi vasitəsilə bu dəyişiklikləri bütün dolğunluğu ilə olmasa da müəyyən məzmun çalarları ilə anlamağa çalışır, bunları bir növ öz təfəkkür süzgəcindən keçirməyə səy göstərirdi. 1954-cü ildə fortepiano şöbəsinin birinci sinfinə, Nailə Yigizarovanın sinfinə daxil olduğu bu məktəbdə Nailə xanım İbrahimova təkcə musiqi sənətinin əlifbasına yiyələnmir, eyni zamanda peşəkar musiqi ilə bağlı biliklərin ilk nümunələri ilə tanış olaraq bir şəxsiyyət kimi formalaşmağa başlayır. Məktəb illərində onda parlaq musiqi istedadı ilə yanaşı, yüksək intellektuallıq, geniş dünya görüşü, təhsilə böyük maraq özünü ciddi sürətdə əks etdirirdi. Heç də təsadüfi deyil ki, təhsil illərində bütün fənlər üzrə yüksək bacarıq və istedad nümayiş etdirən Nailə İbrahimova bu təhsil ocağını fərqlənmə ilə bitirərək 1964-cü ildə Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasının fortepiano fakültəsinin birinci kursuna daxil olur. Nailə İbrahimova kimi gözəl musiqi və ifaçılıq qabiliyyətinə malik tələbənin bu konservatoriyada təhsil alması onun özü üçün də imkan və perspektivlər baxımından çox böyük əhəmiyyətə malik idi. Elə bu səbəbdən də Nailə xanımın konservatoriya dövrü onun həm peşəkar musiqiçi, həm də parlaq bir şəxsiyyət olaraq formalaşmasında həlledici rol oynayıb. Konservatoriyada Nailə İbrahimova əməkdar incəsənət xadimi professor Simuzer Quliyevanın sinfində təhsil almağa başlayır. Həmin andan Nailə xanım musiqi həyatında tamamilə yeni, həm də kamil bir mərhələyə qədəm qoyur. Çünki müəlliminin onu aşıladığı professionallıq, müstəqil düşüncə tərzi, özünə inam, yüksək ifaçılıq keyfiyyətləri, kül halında gənc musiqiçinin yeni sənət yollarında qazandığı bir çox uğurlarının əsas şərtlərindən olmaqla bərabər, həm də Nailə İbrahimovanın dünya görüşündə, ifaçılıq qabiliyyətində keyfiyyətcə fərqli bir mərhələnin başlanması demək idi. Görkəmli musiqiçi, Azərbaycanın xalq artisti, əməkdar incəsənət xadimi, professor Mayor Brennerin sinifinin parlaq tələbələrindən olan Simuzer xanım Quliyeva, ölkəmizin fortepiano sənəti tarixində xidmətləri olan mədəniyyət nümayəndələrimizdəndir. Onun sinifinin parlaq simaları sırasında əməkdar artist professor Rafiq Quliyev, əməkdar müəllim professor Yuri Sabayev, o cümlədən Nailə xanım İbrahimova və başqaları Azərbaycan ifaçılıq sənətinin çiçəklənməsi yolunda əllərindən gələni əsirgəməyərək öz məktəblərini yaratmağa müvəffəq olmuşlar. Məhz bu cür görkəmli müəllimlərin sələfçisi olaraq
Onların tələbləri ilə öz peşəkar səviyyəsini artıran Nailə xanım tez bir zamanda bu sənətin qeyri-adi sirlərinə yiyələnir, durmadan, çətinliklərdən usanmadan yeni yaradıcılıq uğurları əldə edirdi. Tələbəlik illərində kifayət qədər ciddi repertuara malik Nailə xanım simfonik orkestrlə Moris Ravelin fortepiano və orkestr üçün konsertini böyük müvəffəqiyyətlə ifa etmişdir. Bu fikri tələbəsi olduğumdan böyük qürur hissi duyduğum professor Yuri Sabayevin xatirələrinə əsaslanaraq söyləmək istərdim. Nailə xanım Ravelin konsertini böyük uğurla ifa etmiş. Yüksək musiqi duyumu və pianoçılıq keyfiyyətləri ilə mənim yaddaşımda gözəl ifaçı kimi iz buraxmışdır. Konservatoriyada təhsil aldığı illərdə Nailə xanım professional konsertmeisterlik və ansambl ifaçılığı keyfiyyətləri peşəkar müəllimlər tərəfindən daha da təkmilləşdirilir. Belə ki, kamera ansamblini tədris edən Azərbaycanın xalq artisti professor Azər Rızayev Nailə İbrahimovanın bu fənn üzrə bilik və bacarıqlarının mükəmməlləşdirilməsində öz əməyini əsirgəməmişdir. Eyni sözləri Nailə xanımın həm orta ixtisas musiqi məktəbində, həm də konservatoriya illərində konsertmeister ustalığı üzrə müəllimi olmuş, həmin illərdə müşayiət sinifi adlanan, indiki konsertmeister ustalığı kafedrasında çalışmış Marina Seyidzadə haqqında da söyləmək mümkündür. Belə ki, Nailə xanımın bu fənnə olan dərin marağı məhz müəllimlərinin sənətə qarşı yüksək peşəkarlıq və sevgilərinin nəticəsidir. Onun konsertmeister ustalığı fənninə olan marağı kamera ansamblinə olan marağa qədər böyükdür desək yanılmarıq. Nailə İbrahimova vokalın sehirli aləminə qapılmışdı. Onu bu sənət növü ilə bağlı hər bir şey dərindən maraqlandırırdı. Opera, musiqili komediya, xor musiqisi, romans janrı, musicallar, caz. Nailə xanımı opera tamaşalarında, müxtəlif vokal musiqisi axşamlarında tez-tez görmək olardı. Məşhur vokalçılar ilə canlı təmas, vokal musiqi nümunələri ilə tanışlıq onun bu sahədəki dünya görüşünün sürətlə inkişafına yardımçı olan amillərdən idi. Görünür, elə tələbəlik illərindən Nailə xanımın bu fənnə olan xüsusi sevgisi onun həssas duyumlu müşayiətçi keyfiyyətlərini formalaşdıran əsas şərtlərdəndir və heç də təsadüfi deyil ki, o, bu sahədə həm də dünya miqyaslı pianoçuları yetişdirən bir məktəbə sahib olmuşdur. Nailə İbrahimova 1969-cu ildə Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasını fərqlənmə diplomu ilə bitirdikdən sonra Simuzər xanımın assistenti kimi çalışmış, 1972-ci ildən isə konsertmeister ustalığı kafedrasında müəllimlik fəaliyyətinə başlamışdır. Müdriklərin çox gözəl bir, əgər valideynlər bizi göydən yerə indiriblərsə, müəllim bizi yerdən göyə qaldırır kəlamı Nailə xanımın vahid obrazının cızılmasında əvəz olunmaz vasitədir. Nailə xanım tələbə şəxsiyyətinin formalaşmasında, onun hər tərəfli dünya görüşə malik bir musiqiçi kimi yetişməsində, tədris etdiyi konsertmeister ustalığı fənni üzrə zəngin bilik və bacarıqlara malik pianoçu müşahidçilərin müxtələşməsində öz səylərini əsirgəməyən, bu yolda lazımi pedagoji metod və prinsipləri təyin edən bir müəllim idi. Nailə xanım məktəbinin yetirməsi, daha sonra onun assistenti və kafedranın müəllimi vəzifəsində çalışdığım müddətdə əziz müəllimimin, mənim, eləcə də neçə-neçə gənc pianoçunun sənət sirlərinə yiyələnməsindəki ustadlıq sehrinin şahidi oldum. Biz öz müəllimimizin şəxsiyyətinə, sənətinə böyük vurğunluqla, qibdə ilə onun məsləhət gördüyü hər bir məqamı diqqətlə təfəkkür süzgəcimizdən keçirir, özümüzün küləşdirir, yeni və fərqli formada öz təfsir üslubumuza şamil edirdik. Nailə İbrahimovanın dərs prosesi, insani keyfiyyətləri qədər səmimiliyi, öz fikirlərini, düşüncələrini bölüşərkən ürək açıqlığı ilə seçildiyindən, onun şəxsində müəllim obrazı daha zəngin və kolorekli bir fonda özünü təqdim etmiş olurdu. Tələbələrinin hər birinin fərdi imkanlarına yaxından bələd olan bir müəllim kimi müvafiq pedagoji üsullar və metodik fəndlər tətbiq edən Nailə xanım, onların bədii yaradıcılıq meyillərini düzgün istiqamətləndirə bilirdi. Məşhur sovet pianoçusu Henrik Niyagazun qeyd etdiyi kimi, müəllim hər bir tələbəyə fərdi yanaşma metodunun önəmliyini bilməli və müxtəlif səviyyəli musiqi istedadını nəzərə almaqla yanaşı, həmçinin istedadın xarakterinə də böyük diqqət yetirməlidir. Nailə xanım da öz tələbələrinə məhz bu nöqtəyi nəzərdən yanaşaraq lazımi və onlara müvafiq peşəkar pedagoji prinsipləri rəhbər tuturdu. Müəllimin tələbənin xarakterinə uyğun olaraq ona yanaşması, tələbənin fərdi yaradıcılığının geniş imkanlarının üzə çıxarılmasına ətraflı şərait yarada bilər.
müəllimin psixoloji, bədii emosional təsiri, bunların dərs prosesində ana xəttə çevrilməsi, nəticə etibarilə bu prosesin yaradıcı improvizasiya xarakterini artıran əsas və labüd məsələlərdən biridir. Məs Nailə xanım tələbələrinin maraq dairəsinə, intellekt gücünə, aydın düşüncə tərzinə, iti yaddaşına, qavrama qabiliyyətinə istinadən potensialın üzə çıxması yolunda uyğun pedaqoji prinsiplərin tətbiqinə üstünlük verirdi. Nailə xanımın tələbələrin şəxsiyyətinə böyük hörmətlə yanaşmasını xüsusilə qeyd edərək deməliyik ki, bu cür yanaşma tərzi onlara təkcə inam və əminlik duyğuları aşılamaqla bitmir, eyni zamanda gənc pianoçuları daha sərbəst və açıq düşüncəli edir. O, SSR və Azərbaycanın xalq artisti Professor Fərhad Bədəlbəylinin tələbəni alçaltmaq onu ruhlandırmaqdan asandır. Tələbənin qəlbinə daxil olmağa, gizli olanı açıb göstərməyə nail olmaq lazımdır. Məhz belə məqsədə doğru can atılmalıdır. Fikrini misal çəkərək bu yöndə yanaşma tərzi nümayiş etdirirdi. Nailə xanımın tələbələrinin müəllim avtoritetindən qaynaqlanan müəllim-tələbə amilini də nəzərdən qaçırmaq olmaz. Onun tələbələri parlaq zəkaya, yüksək mədəniyyət sahibinə malik müəllimlərini özlərinə ideal hesab edirdilər desək, yanılmarıq. Hər tərəfli biliyə, geniş dünya görüşlü müəllimlərinin həm də böyük insani keyfiyyətlərə malik olması, onlarda Nailə İbrahimovaya qarşı olan hüsn rəğbəti daha da artırırdı. Tələbələrinə öz kiçik həmkarları kimi münasibət bəsləyən müəlliməmiz bizim fikirlərimizə, yaradıcılıq fantaziyalarımıza hörmətlə yanaşır, daxili istəklərimizi boğmayaraq biz gənc pianoçuları daha da ruhlandırmağa, yaradıcılıq yolunun düzgün cığırlarına yönəltməyə çalışırdı. 1994-cü ildən dosent, 2004-cü ildən isə professor vəzifəsində çalışan Nailə İbrahimova, 2008-ci ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarının fərmanı ilə əməkdar incəsənət xadimi fəxri adına layiq görülür. Nailə İbrahimova 1996-cı ildə Konsertmeister ustalıq kafedrasına müdür təyin olunur. Bu ərəfədən tədris planı zənginləşərək yeni proqramlar, müxtəlif dövr bəstəkarlarının əsərləri ilə daha da zənginləşir. Sesiya arası məqbullar və bu proqrama daxil olan 10 əsər, 3 ariya, 2 romans və 5 transpozisiya üzrə romans. Tələbələrin peşəkar hazırlıqlarının daha da mükəmməlləşməsi yolunda əvəz olunmaz pedaqoji prinsiplər sırasında idi. Nailə xanım iş fəaliyyəti dövründə təhsilin inkişafı, yeni-yeni formalar əldə edilməsi yolunda əlindən gələn əsirgəmir, bu yolda konsertlərin, ustadlıq dərslərinin, müsabiqələrin keçirilməsi üçün maksimum səy göstərirdi. Elə bu fikrimizin bariz nümunəsi olaraq 1999-cu ilin iyun ayında keçirilmiş ilin ən yaxşı konsertmeisteri adlı Respublika müsabiqəsini misal göstərmək olar. Müsabiqədə Nailə İbrahimova məktəbinin yetirmələri, konsertmeister ustalıqlarının yüksək səviyyəsini bir daha təsdiqləmiş oldular. Nailə İbrahimova yaradıcılıq təşəbbüsünə malik, məqsəd yönlü, çalışqan, daimi yeni axtarışlarda olan, öz işindən usanmayan tələbələri daha çox sevirdi. Görünür, elə bu səbəbdəndir ki, Nailə İbrahimova sinifinin yetirmələri Azərbaycan fortepiano musiqisinin ən layiqli təmsilçiləri sırasındadırlar. Tələbələri də müəllimlərinin onlara göstərdiyi etimadı daima doğrultmağa çalışır, doğma Azərbaycanımızın adını bütün dünyada qürurla təmsil edirlər. Nailə İbrahimova sinifinin yetirmələrinin uğurları sözlərimizin əsas təsdiqidir desək, heç də yanılmarıq. Onların sırasında beynəlxalq müsabiqələr laureatları, xalq artistləri, professorlar Murad Adgözəlzadə və Murad Hüseynov, əməkdar artist Fəridə Məmmədova, sənətşünaslıq üzrə fəlsəfə doktoru dosent Yuri Sayutkin, Bakı Musiqi Akademiyasının ixtisas fortepiano və konsertmeister ustalıq kafedralarının dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru Könül Hüseynova, konsertmeister ustalıq kafedrasının dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru Kamilla Sadırxanova, ixtisas fortepiano kafedrasının dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru Züleyxa Bayramova və başqaları bu gün də həmin məktəbin ən qabaqcıl ənənələrini yeni-yeni nailiyyətlərlə davam etdirməkdədirlər. Müəllimin ən uğurlu nailiyyəti onun tələbələrinin qazandığı nailiyyətlərdir. Qazanılan biliklərin başqa bir insan, tələbə tərəfindən mənimsənilərək yeni və fərdi bir formada təzahür etməsi müəllim sənətinin qüvvəsinin ən bariz nümunəsidir. Müəllimin zəhməti dalınmaz və əbədidir. Nailə xanım İbrahimovanın elmi tədqiqat işlərinə nəzər saldıqda konsertmeister ustalığı sahəsinin ən vacib və öndə gedən məsələlərinin həllinin doğulun əksinin tapmasının şahidi oluruq.
onun konsertmeisterlərin opera səhnələri üzərində apardığı iş adlı metodik tövsiyəsi 1920-1931-ci illərdə Azərbaycan musiqi incəsənətinin inkişafı adlı tədqiqat əsəri, 1922-25-ci illərdə Azərbaycanda simfonik musiqinin inkişafı, 1920-ci illərdə Azərbaycanda musiqi sənətinin yaranma və inkişafı mövzusunda tədqiqat işləri, konsertmeister sinifinin bakalavr pilləsi və magistr pilləsi üçün proqramları, pianoçu ifaçının konsertmeister ustalığı haqqında adlı elmi məqaləsi, Azərbaycanda konsertmeister ustalığının tarixi nəzəriyyəsi və təcrübəsi adlı dərs vəsaiti müasir ifaçılıq elmimizin inkişafında gərəkli bir tədqiqat işləridir. Nailə xanım konsertmeister ustalığı kafedrasında fəaliyyət göstərdiyi müddətdə bütün həmkarlarının böyük hörmətini və səmimi sevgisini qazanmışdır. O, mənsub olduğu nüfuzundan heç bir zaman sui istifadə etməyən, sadə, təvəzzökar hisslərlə yaşayan bir insan idi. Onun kafedrada yaratdığı ruh yüksəkliyi aşılayan, enerji dolu abhava müəllimlər arasında isti münasibətlərin əsasını qoyur, onların pedaqoji fəaliyyətlərinə təsir göstərirdi. Hamı Nailə xanıma böyük ehtiram bəsləyir, ona məhəbbət dolu hisslərlə yanaşırdı. Biz onu doğma anamız qədər sevirdik. Çünki ondan məhz analıq istisini, sevgisini, mehribanlığını, nəvazişini duyurduq. Bir anlığa belə sərt davranış, tələbə şəxsiyyətini təhqir edəcək kiçicik bir hərəkət, söz bu böyük qəlbli insana xas deyildi. O, hər bir insana qarşı təmiz, pak, sevgi ilə döyünən qəlbin sahibi idi. Kindən, küdurətdən uzaq, səmimi, böyük bir qəlbin. Əlbəttə, burada gendən gələn kübarlıq, zadəyanlıq, görkəmli bir Azərbaycanlı ailəsinin övladı olmaq, eyni zamanda da yüksək əxlaqi və etik xüsusiyyətlərin harmoniyasının vəhdətini də vurğulamaq yerinə düşərdi. Bu keyfiyyətlər onun ömür gün yoldaşı, həyat dostu olmuş professor Fərhad Bədəlbəyli ilə birgə paylaşdıqları uzun illərdə də öz təzahürünü göstərmişdir. Hər bir qəhrəman kişinin arxasında cəfakeş xanım vardır deyimi nahaq yerə söylənilməyib. Fərhad Bədəlbəylinin ilk tənqidçisi də, uğurlarına ilk sevinəni də Nailə xanım olmuşdur. Peşəkar musiqiçi olan Nailə xanım bütün məsələlərdə onun məsləhət yeri, lazımi anlarda, ən prinsipial məqamlarda ilk həm müsahibi idi. Bu ailənin bütün ənənələri, Fərhad müəllimlə Nailə xanımın qız övladı, parlaq zəkası, yüksək istedadı ilə fərqlənən Dilarə Bədəlbəyli tərəfindən uğurla davam etdirilir, gələcəkdə isə bu layiqli missiya nəvələri Dənizin öhdəsinə düşür. Məhz bu cür yüksək insani keyfiyyətlərin toplusunu özündə cəmləşdirən Nailə xanım İbrahimovanın əziz, unudulmaz, parlaq xatirəsi yaddaşımızda əbədi olaraq yaşayacaqdır. Biz də öz növbəmizdə bu cür Azərbaycanlı sevən insanları örnək tutaraq onların şərəfli həyat yollarının izləri ilə addımlamalıyıq.